bas su da şeyirəm. Nə lazım deyir, su çəkində yemə, içilmə. Neçə illərdə su gəlmir. Su daşımaqdan girinc qalmışıq vedri ilə. İşdən gəlir, bir qaşıq su tapırıq. Nədir dirək ki, su gəlmir, necə, beş ildən çox gəlmir. Dəfələrlə eləmişik də çəkilişdə olur, heç bizə yaxın gələn. Həyatımdə 700 gündür su görmür. İllərdir Seyid Əzim Şirvani küçəsinin və Şirin Şükürov küçələrinin bir qism sakinləri susuzluqdan əziyyət çəkirdi. Kanal 13 olaraq onların şikayətlərini işıqlandırdıqdan sonra məsələ ilə bağlı aidiyyatlı qurumlar hərəkətə keçərək söz gedən ərazidə susuz qalan vətəndaşlara su verilməsi təmin edilir. Azərsu Şirvan Su Kanal İdarəsi sahəsinin qəza bərpanın rəisi Şirin Şükürov küçəsi, Seyid Əzim Şirvani küçələrinin problemli küçələrində o suyla az qidalandıqları üçün Şirvan Su Kanal İdarəsi öz hesabına qismən olsa da aradan qaldırırdı. Hal-hazırda problemli küçələrdə energetik Nərmanov küçələrində Podrasi tərəfindən su xəttləri çəkilir. Bu küçələrdə nəzərdə tutulur. Gülbala Şifalıoğlu küçəsi, Şirin Şükürov küçəsi, Seyid Əzim Şirvani küçələri, bunları da tədricən aradan qaldırırlar. Mən Şirvan şəhər sakini, Şirin Şükürov küçəsi 8-də yaşayıram. Neçə illərdir bizim küçəmizdə su problemi yaşanırdı, suyumuz yox idi. Sağ olsunlar, Şirvan şəhər su kanalizasiya idarəsi bugün bizim küçəmizə axır ki, binası çəkdilər. O gün olsun bizim bu küçəmizə kanalizasiya binası çəkələr. Kanalizasiya tərəfdən çox bərbad vəziyyətdədir şəhər. Yoxdur kanalizasiyamız. Çirkab sular həyətə axıdılır. Üfunət yeri götürüb gedir aləmi. İnşallah ümid edirik ki, kanalizasiya çəkilər. Bir də ki, küçəmizə işıq binası çəkdilər. İşıq yoxdur, yandırılmır. Köməkçi küçələrin işığı yanır, bizim küçə mərkəz küçələrdən sayılır, küçəni işıqlandırmırlar. Xahiş edirik, bu işlə də əlaqədar təşkilatlar maraqlansın. Sağ olsunlar, neçə illərdir bizim küçəmiz susuzluqdan qalmışdı. İndi sağ olsunlar, su idarəsi bizi Azərsusuz çəkir. Bu su xəttini çəkdiyinə görə Azərsuya böyük təşəkkür edirəm.